Nazirliyində keçirilən inşa müsabiqələrində 18 şagirdim qələbə çalıb Təhsil Nazirliyinin gətirib fəxri fərmanların. 22 şagirdim Respublika Fənn Olimpiadalarının qalibi olub. Bunları deməkdə mənim məqsədim, mən təqaüddəyəm, işə qayıtmayacağım, özümü ölməyəcəm. Bugün də mənim şagirdlərim zəmuniyyətlə. Çünki artıq mən bəlkə də təbii olsa hamı bağışlayar. Evdə doğa bulamağı, əriştə pişirməyi, gülə çiçəyə baxmağı, nəvələrimə qulluq eləməyi üstün tuturam. Nəyə görə? Adil Misirlinin çıxışı bir stimul verdi mənə. Paxıllıq, insanın insana paxıllıq eləməsi. Rəsul Həmzətov deyir ki, paxıllıq qorxu da törədir, kin də. Önündə acizlər kölədir kölə. Üzülsə qəlbiniz onun cəngində, axırda sizi də döndərər külə. Şairin vətəni yoxdur. Okeanın o tayında Latin Amerikasının ayrı, qəlbimə nur doldu ayrı. Ömr elədim bir ürəkcə. Nəyi sevdim? Sevdim təkcə. Heydər Əliyev dünyamızı sevirdi. Bəşəriyyəti sevirdi. Azərbaycanı sevirdi. Amma Azərbaycançılıq məhkürəsi onu həmişə deyirdi ki, bütün xalqlardan Azərbaycan xalqı üstündür. Bugün deyirik, dilləri bilmək lazımdır. Azərbaycan xalqı 13-cü əsrdə yaşamış Zülfüqar Şirvaninin varisləriyik biz. 6 dildə İngiltərədə onun şeirlər kitabı çap olunmuşdu. Yazarlarımızın həmişə əbədi yaşayacaq. Qanan adamların əlində, qanmaz adamların əlində yox. Çünki onun ideyaları təmizliyə, paklığa, saflığa, ailə sevgisinə əsaslanırdı. Və mən hər məclisdə dediyim kimi, Şuşa alınan günü Heydər Əliyev deyirdi ki, Qarabağ bir üzük, Şuşa onun qaşıdır. Şuşa alınan günü yazdığım şeiri harada olsam deyəcəm, həmişə deyəcəm, yuxuda da deyəcəm. Bir rahatlıq tapır özündə. Yenə çalçağır var insanların gözündə. Saadət parlayır, dövr-i zamandır. Qarabağ qədimi Azərbaycandır. Dağların özünə qayıtdı rəngi, alındı qalamız, çalındı cəngi. Bura şeir yurdu, nəğmə çələngi. Oxuyan bülbüldür, seyiddir, xandır. Qarabağ qədimi Azərbaycandır. Ən gözəl yazarlar Şuşaya gələr. Məclisi öz yeni ruhla dirçələr. Üzeyrin ruhu onda dincələr. İstəyi nur saçan gül natəvandır. Qarabağ qədimi Azərbaycandır. Vətən sevgisini qəlbən duyanlar, zirvədə düşmənin gözün oyanlar, savaş günü meydanda baş qoyanlar, bizim də canımız sizə qurbandır. Qarabağ qədimi Azərbaycandır. Bizlərə rəhbərli yedən o insan, əsl sərkərdədir, əsl komandan. Xain insanlara qan uddurdu, qan, yurdun keşiyində məğrur dayandı. Qarabağ qədimi Azərbaycandır. Bugün mənim üçün elə gözəl bir bayramdır, elə bir gözəllikdir ki, onu heç zaman unuda bilməyəcəm. Və bütün şəhid ailələrinin, şəhid bacılarının, şəhid analarının hamısının qarşısında baş əyib, ulu önlərimizə rəhmət diləyirəm. Hörmətli tədbir iştirakçıları, təbii ki, söz demək istəyən, ürəyində sözü olan çoxdur, amma tədbirimizin bədii hissəsi olduğu üçün mən istəyirəm ki, tədbirimizin artıq bədii hissəsinə başlayaq və sözü dəfələrlə kitabxanamızda keçirilən şeir müsabiqələrinin qalibi olmuş 4 saylı məktəbin şagirdi Heydər Məmmədova verdən. Aycan, səni Heydər yaşatdı. Misraları ilə başlanan şeirin səslənirsin. Odlar yurdu. Sinəsi qan olanım, bulut kimi boşalanım, dolanım, əsrlərdən əsrlərə qalanım. Yadlar gəlib torpağıma daş atdı, Azərbaycan səni Heydər yaşatdı. Ey Xətai, ey Xətai, torpağımda haram yox, qarış-qarış bölünənim, param yox, niskilim çox, şəhidim çox, yaram çox. Gözlərimiz məzar üstə yaşatdı. Azərbaycan səni Heydər yaşatdı. Od oğma vətən, o taylıdır, bu taylı.
Yolu sonsuz gedihleri dolaylı. Qayaları qara çoban haraylı. Leysandı mı, yağış yoxsa gülşatdı. Azərbaycan səni heydər yaşatdı. Səf-səf arzum göyərə kaş, sayam kaş. Bayrağımı xan kəndində qoyam kaş. Bu müjdəni şair elə yayam kaş. Zər vermirdi, atan gözəl şeş attı. Azərbaycan səni heydər yaşatdı. Azərbaycan səni heydər yaşatdı. Sağol Heydər, mən bayaq da qeyd etdiyim, Heydər bizim keçirilən bütün tədbirlərimizin bədii hissəsinin iştirakçısıdır. Hörmətli tədbir iştirakçıları, tədbirimizdə demək olar ki, bütün tədbirlərimizin bədii hissəsinin təşkilatçısı, köməkçisi, Şəhər 1 Salim Məktəbin müəlliməsi Tahirə Məlim.